Azad Azerbaycan Teleradio Yayım Şirketi ve Soy Production təqdim edir. Salam. Bağışlayın dayı, deyəsən qorxutdum sizi. Balaca hiss elədim ki qorxdunuz. Üzr istəyirəm. Mən tostoran satıram, istəməzsiniz. Günün günorta sağ qorxudan saçım ağardı. İndi mənim saçımın ağaran vaxtıdır. Yaramaz. Cəhənnəm ol. Yox, vaxtıdır. Adam üstün. Mənə ne dayı? Gene qorxdu deyəsən. Dayı. Dayı, bir an belki yuxarıda qalanlardan kimsə tost soran istəyə. Var elə bir adam burada. Hə? Çox sağ olun, çox sağ olun. Yer üzündə sənin kimi dingili şarbat yoxdur. Dingili sənsən, sən o qırmızı sifət bacındır. Dizlərim ağrımasaydı, qalxardım ayağa, səni saçlayıb sürüyərdim. Hörmətli valideynlər, sizin danışığınızla səsiniz üstə düşmür axı elə bil. Nə olur, ey? Bağışlayın, sizdə tost soran var. Görmürsən, bu deyil. Bir də soruşuram, sizdə toz soran var? Daha yoxdur. Yoxdur. Dayı, niyə deyən misiniz? Elə isə mən sizə bu toz soranı təklif edirəm. Bu hələ belə toz soran da öyle. Bu həm soğurur, həm silir, həm yuyur, təmizir, asır, dayı, nə oyun çıxarmır. Bu toz sorandan siz heç yerdə görməmsiniz. Toz soran quşu özü gəlib qonub sizin çeynivizə. Qiymət də ki, çox münasib. Cəmi cümlətanı 3000 bana. Az bir lora, az suratın ötardı. Oy, badan alır. Es ayağın görsəmi pas. Bu ayaqdan hamur yoğururam. Bə o yumruqlarına maniyə köm eləmirdin. Nas həqiqədə. Az bir lora, qoy xəmir gəlsin. Gör, mama nələr pişirəcək. Az özünü niyə öldürürsən? O mağazidə hazır xamur satırlardan, ha? Sən başı kiraz. Elə ölürsüz, ey, yerdə yatmaqdan ötürü. Birazdan mağazində uşaq da sataşaqlar, heç doğmaq lazım olmayacaq. Sən başı ki. Salam. Allah kəssin belə pul qazanmağı. Nə qardın, ə?
Bu kimdi az? Bağışlayın benim, tostoran istemirsiniz. Samo, sen canın kapını bağla. Bunlara baş koşuna canı kurtara bilmeyesin. Bağla. Az değil oraya. Gelme. Bu küçük alverçilerini böyle bağışadan kovursan kapıdan gelip girirler içeri. Mallarını sıramamış, satmamış evden çıkmıyorlar ha. Çıkmıyorlar da ne? Üzür istedim benim. Əla zərbimiz var. Amma ondan da əla qəşən tostoranlarımız var. Cəmi 3000. Ne lazım? Sana ne lazımdı? Ya şimdi bunu deşip tozun yere tökürsen ha, bunun tozun neyle temizlemeyi lazımdı? Neyle? Toz soran, buyurun. Müellim. Bəli. Kreditle götürün, kreditle. Kredit. Yaxşı, satmıram, satmıram. Mənə Aygülün nömrəsini verə bilərsən. Bağışlayın, yatmısınız? Hı? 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 Axşamınız xeyir olsun. Bağışlayın, manat edirəm. Bu toz soran. Hələ belə toz soran da öyle. Siz bunu işdə də yata bilərsiniz. Bir qram səs qeyləmir. Özür istəyirəm, yerimizi dar eləməmişəm ki. Özür istəyirəm, dayı. Bayağıdan sizə baxıram, özüm mani olmadım ki, işimizi rahat görəsiniz. Hə, nə deyirsiniz? Bu toz soran hələ belə toz soran da öyle. Bu pilisosdur, pilisos. Cəmi 3000 manata, nə deyirsiniz? Hə? Belə, mən bilirəm, o toz soranı kiməsə sırmasa, bu evdən çıxmayacaq. Az gedib o gün kəndə də çıxdılar, o qətbə xalan zəng eləyib ki, biri ütü sata-sata hələ özündə evə propiska eləyib. Ooo, yaman sıxdıqdılar, yaman, yaman, yaman. Ama öz aramızda. Udarım tuttu ya axır ki. Ay Şamur, sənə də udarların ömür boyu təsadüfən odadan ha. Hano! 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 Ha? Gəlin fikirləşək. Ay, Hülyam, kim hanı, ne hanı? O toz soran, Pesos. Toz soran oğlu, toz soran. Toz soran satanı deyirəm. Harada olsa tapacağım onu. Mənim əlimdən gizlənə bilməz. Yazıq kişini deyirəm, nətər cinatla mindiribim.
Görüm onun o sattığı toz soran, onun böyle özünü soğurup utsun, utsun. Çetin. Deyirəm ki, çətin o məni uda bilsin. Amma sözün bu boyda evinizin tozunu bax, rahatlıqla udan. Ay, ay, sana nə lazımdır? Ay, istəyirik dana toz soran zat. Əl çək dana! Əl çək dana! Uy! Bağışdı, boğazım qurdu. Çayvuz var. Yox! Yoxdur, yoxdur da. Yox dey, bəs mənə niyə demirsiniz? Çay məndə, əsil Lənkəran çayı. Dey, əsil Lənkəran çayı. Peştəzər çaylarının suları ilə suvarılmış çay plantasiyalarından şəxsən özüm yığmışam. Qiymət də hesab, 250 manat, verin götürün. Deyirəm, sən bir baxımın canı. Səni bu dəqiqə o toz soran əvəzi toka qoşacam mən. Ən ya, rədd olursan ə, bu evdən. Ə, rədd ol da. Buy, ə, çıxdan ə, bu evdən. Rədd ol da, buy. Gəlməm o. Aa. Səyyərin sən. Söz başa düşmürük. Gör nə qərdi. Ay, şam o. Ay. Ə, ay, qanaq. İstəyə baxıb. Gördüyünüz kimi dayı bu toz sorandan qəlyan kimi də istifadə eləmək olur. Qiymət də ki, çox münasib. 300 min. 300 min. Hələ 300 min elə deyirsən ki, elə bir söhbət 3 manatdan gedir. 3000 manata plasöz alara, hə? Hə? 3000 əmən, 10 dənə plasöz alaram, hə? Haradan alarsınız 10 dənəni? Alaram. Alaram. Aldız 10 dənə toz soranı. Hara qoyacaqsınız? Ondan sonra məndən birini alın da. Hə? Şüton? Məntiq var. Qəşən qız. Başlayın, üzr istəyirəm. Mən sizə bax, bax, bax. Bu şokolatı məsləhət görərdim. Bilirsiniz bu qanı necə artırır? Buyurun. Akişi, sənin işin gücün yoxdur. Niyə yoxdur? De. Toz soran satıram. Qəşən qız. Mən sizi Instagramda istəyirəm. Demək olar ki, hər gün. Elə bir ki, fikir verirəm ki, siz həmişə selfie çəkdirirsiniz. Sizin ən gözəl selfiniz olar nə ilə? Tostoranla çəksəz. Həli. Bu jəm maraqlıdır. Hədə? Onu necə çəkirlər ki? Yəni, tostoranı nəyəsə birləşdirirsən, yox soran belə... Ay göz, belə uşaq-uşaq suallar versən, ey. Bircə də gecəsə deyil. Bircə də gecəsə deyil. Zəhmət ol, bircə də zəhmət ol. Bax, bunu tuturuq belə. Tostoran tuturuq. Baxın. Baxın. Hop. Aaa. Bu da oldu bizim ən gözəl selfimiz. Ən gözəl. İstəyirəm, mən bayaq sizə dostluq atmışam. Balaca bir dənə dostluq. İnstagramda. Məni qəbul eləyin də. Nikim də qəm tozunu soğurandı. Dibil. Hə? Dibil? Hədə, dibil, zibil. Hədə, bu da zibil silə. Əlmə keçdin, onu pəncərədən atacaq. Bilmə, o zibil zatdır, atacaq pəncərədən. Sən bəyəm, zibili pəncərədən atırsan? Mən ümumiyyətlə, harada bura zibil atanın nəsli qırılsın yazısı görmürəm.
Orası bir latıra. Beni uğraşmışım. Beni uğraşmışım. Zibilin ne oldu? Hamsi. Oh ya bir. Bezdim karıştırmaktan. Karıştırmadan yorulmuşsunuz. Demek size mikser lazımdı. Köme gelin. Köme gelin. Karıştırdım. Cami cümle tane 30 manat. Evet sen tosturan satmırdın. Embe. Embe. Bir diyan da embe. Embesi odur ki siz bunu işledenden sonra bunu hardan asacaksınız? Divardan. Divardan da bunu asmasın neylemek lazımdı? Direllemek lazımdı. Direlin tozu da hara tökülür? Yere. Onu neyle temizlemek lazımdı? Tosturum. Tebrik edirəm. Siz uddunuz. Embe. Yavaş yavaş adam olurlar. Bacım. Embe. Ay bacı. Ay bacı sənə qurban. Ay bacı bizə də dayanın da. Nə olub etsin? Nədir? Siz niyə görə mənim bu tosturanımı almaq istəmirsiniz? Ay istəmirsən ha? Ay sizə qurban olum. Bax təsəvvür eləyin ki, təsəvvür eləyin ki. Ha. Bizdə də gündə təsəvvür edin. Hə, təsəvvür edin ki, sizin evə qulaqlara quruşan oğru girir. Məsəl üçün də, məsəl üçün. Məsəl üçün. Bu. Sizin evə oğru girib ki, deyil. Bismillah. Narahat olmayın. Bak, bizdə də gəl, narahat olmayın. Narahat olmayın. Bacı, bax, bu vəziyyətdə oğrunu tutmaq olur. Məllim, sən bir qaçmağa cəhd edirəm. Balası! Bax, oğru sizin əllərinizdədir. Buyurun. Bunun bir dənə fasonuna bax, boyuna bax ona. Buyurun, buyurun. Toz sonra! Xanım, bu elə toz sorandı ki, vay vay, bu heç vaxt pas atmır. Başa düşmürəm, toz soran plazmasdan deyil ki. Plazmas nə vaxtdan pas atır? Mərhaba, ay xanım, almamaq üçün ucuz-ucuz bəhanələr gətirməyin də. Pas. Bax, mən sizə bir təklif edirəm. Siz bu toz soranı məndən alsanız, üstündə mobil telefon sizə hədiyə olacaq. Bu telefon elə mənimdir də. Məndən dirəməyi, dirəmə elə sizin olacaq da. Bura bax. Sən indi burdan rədd olub getməsən, mənim vurduğum zərbədən skalpın qopub ayağının üstünə düşəcək. Axsamaq da indi dəbdə deyil. Ay xanım, sən o qədər gəliz-gəliz danışırsan ki, mən sənin danışıqlarını heç nə başa düşmürəm. Amma o bilirəm ki, mənlə burdan getsəm yaxşı. Get. Skalp, yox biz. Gəldim, gəldim. Mən gəldim, bax. Üzr istəyirəm. Siz bu simiskanı çırtdıyıb niyə ora atırsınız? Atın yerə də. Sizin toz soranınız var axı. Ayə, mən saat demədim ki, bu evdən rədd ol, çıx get. Sən niyə başa düşmürsən ki, mən o toz sorana 3000 manat versəm, sonra gecə gündüz özüm oturub fikirləşərəm ki, görəm o 3000 manatı hardan tapdım. Bəcə mahnı alə deyərəm. Ay bacı. Ay, toz sorasın mən. Bağışdım, bağışdım, üzr istəyirəm. Bu toz soran cəmi cümlətənin neçəyədir? 3000 manata. Məndən bunu alın, birində üstündə hədiyə verim də, elə də 6000 manat. Bu. Qalmadım, bayaq demirdim ki, 3000 manatdır. Ay qız, ağzımda dedim ki, 3000 manat. Üstə gəl 3000, nə qədər edir, 6000 edir də. Ayma, sən hövsələn olub, nəyini çıxıramırsan bunu burda? Ağzım zanyatdır, dayan bir. Bacı, ağzımız zanyat olanda da bu işləyir. Bu hələ belə kostoran deyil, bu ayda işləyir, ayda. Naverxu, vız zavuz, vız zavuz, ayda, kosmos. İnə
inanırsınız. Ben de bütün gün oturup fikirləşirəm. Görürsən, ben de kosmosa tətilə gedəndə buranın tozunu neyden sovuracağım? Ayın tozunu neyden siləcəm? Siz mənə deyin görün, bu akamın dibində de işte. Bağışlayın, siz tostoran zat satıb eləməmsiniz? Aşağıma. Ay yumruğunun qadasını alım. Dur, qubrat elə buradan. Şamo, Şamo, Şamo mənim, buyurun. Buyurun, buyurun. Tosturan istə, ben deyim gözüm üstə. Az oradan bir çay getirin. Yeter yana kişiləşirsən, ha? Bığım uzanır, yoxsa... Hə, Çumo. Şamo. Sən adi o lampanı da dəyişəndən sonra deyirsən ki, ayaqlarım isti suya qoyun. İndi nə qələmdir, nədir bilmirəm, amma düz deyir dana, adam başın üstü Allah var. Nür. Nür. Bağlamasın. Ay kız dur, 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 dur. Vırdı, dağıttı, sındırdı. Görün ne yıkır, görün ne yıkır. Geçen... Şamo Məlim, Şamo Məlim. Yok, ağırdı. Şamo Məlim, bize de gel, özür istedim. Bağışlı, bağışlı, Şamo Məlim, narahat olmayın. Bak, Şamo Məlim, təsəvvür edin ki, çıkmış ringe. Sizin vırıp beyninizin katığın yere dağıdanda onu neyle temizlemek lazımdı? Toz soran. Ay, sağ ol, toz soran. Tostoran sizin en yakın dostunuz olabilir. En yakın dostunuz. Bu tostoran başka şey değil Şamo Məlim. Şamo Məlim, siz bu tostorana alsanız elə bir ki xoşbəxt olarsınız. Elə bir ki sizin... Şamo. Götür bu evden rədd ol, sən öləsən. Bu saat bu toz soranı sənin. Fizit. Ağzın danışığın bilər, William. Yeşil kişisən. Bu nədir? Adam udardı, uduzardı. Özəb edirəm, söyürəm. Ağzımı yəssən, bəyən. Bir dəqiqə deyəm. Özəb edirəm. Oyundur da. Daştan insan. Nə insan? Daştan insan. Götür daştan. Daştan, ha. Ey, iki kişisən. Ömbü. Ömbü. Bizi bu zibirlə cevabisi almadı. Gül kimi yaşayırdıq da özümüz üçün. Görsün, necə pul verəcəm, necə pul verəcəm. Ay, verdi ha. Nə verdi? Ümit. Ümit verdi, bilmiyorum. Ümit verdi ki size pul vereceğim. Sen ver. O ümidi götür, git banka kreditleri öder. Özü yadına çıkmasın, zdasını al. Öder miyim, bilmiyorum. Yeni gelmiş. Bu cevabı seherde görsem iyi bir. Seher giden diye evden. Diyelim, birden başına işle gelir. Onun başına hiç kepek de gelmez. Sen gelmiştik diye başım karışıktı. William, sen mendes. Gel bir de onu yaktıra. Sen yakışır, karıştır.
Ha! Dehşetti, dehşetti. Bu ele bile toz soran da öyle. Bu dehşetti, başka şeydi. İnan mısınız? Ha, bu elektrik enerjisine kenayet edilir. Ha, istiyorsanız polunu kod verin bakın. Bir de gel. Hoppa, hoppa. Anam bu. Ne oldu? Başlı naraton. Baba, bir de yandırırım. Vay, yandı. Ya. Bilmiyorum, ne yürürsen? Gülmeyi sulamak istedim, sen sana bağışla. Ne? Şunu? Şanlı. Ne varsa ne? Elinle gezirsin hemen üstte. Ha? Sinemde yok el. Seyfte. Hadi direkt oluyor buradan. Seyfede. Düz yerden seyfti de. Bayağı pulumu götürüp seyfe koydum da. Onu isteyeceğim. Kaytar da mı? Sen ölmeyeceksin. İki saniye ışık sönmeyle mini oyundan çıktılar ha. Bunlar sen yaxşı bir şey yapıp verdin ha. O. Bu kimin nömrəsidir mənim cibimdə? 519... Nə? Şey! Buyurun. Şey, qoşa, ver mənə onu. Mənim dərdək bizim var. Deməli, bu satıcıdan canımızı qutarmaq üçün gərək pul atışıb bunun tosoranını alaq. Aa, mən razıyam. Ama gərək hamı pul versin. Mən də razıyam. Razısız. Bağla, benim birinci mən. Bəli, buyurun. Bay, bay, bay. Mənim əlim aşağıda incimin, olağımı verəcəm. Al. 2500 manat. Səylərin qırılsın, Şamo. Səylərin qırılsın. Yapıştırma, kreta bulma. Ne bak, hey. Siz, o pulları götürün. Bir de bu evi ayağınız değmesin. Biz. Zəhmət olmasa, hamı bir-bir bu kağıza sənədə imza atarım. Buyurun. Nə deyib? Buyurun, mən deyəcəm. Buyurun, bu sizin rızkanız. Bu da sizin rızkanız. 519. Buyurun. Bu sizin. Bu da məllim sizin. Buyurun, qol çəkin. Tez. Buyurun. Başa düşmədim, bu nə sənəddir? Ay qız. O tosuranı sizə sattım. Sattın. Aha, bu da rəsmili içindir ki, mən yəni sizə başa salmışam, nə olar, nə olmaz, xarab olar, filan olar, ona görə. Hə, bax, burada sən heç narahat olma. Sən o qədər bizə yaxşı məlumat verirsən ki, gərək bu sənətdə olan bütün cümlələrdən sonra bir qol çəkək. Başqa qələm yoxdur ki, mənə də qələm verin lan, ha? Qələm məndə. Şomu müəllim. Şamo. Şamo müəllim. Buyurun, 5 manata super qələm. Super? Superin nə dedi ki onun? Ağzımda deyirəm ki, super qələm. Adı superdi. Alıram. Beşliyi görüm. Əz şəkədə, bir man. Al, beşliyi qaytar. Beşliyi qaytar. Al, onu çək. Sən də dur rəhd ol bu evdən. Dur ayağa rəhd ol. Ama zibilini demirək. Yaxşı, qol çəkdiniz. Qaytarın. Qaytarın. Gedirəm, amma darxacam sizsin. Öpürəm sizi. Billəm, mənim üçün yaman darxacaqsınız. Mən də sizin üçün yaman darxacam. Öpürəm, gedirəm, qapını bağlamayın. Ola bilsin, gecə gəldim deydim. Diribidi.
Üzür istedim, balaca səhv saldım yerləri. Sen şahsın. Bak. Nə sakitçiliydi. Murad. Ömrümdə birinci dəfədir ki, rahat nəfəs alıram. Salam Məlik. Hop. Məlik. Cavar xanım, buyurun, buyurun. Buyurun. Gəl Məlik, buyurun. Cavar başım. Buyurun, buyurun. Hörmətli kirayənişin. Cavar xanım, deyirəm bəlkə təzə qayda qanun yazıbsınız. Elə indidən deyin işimizi bilək, beşlərimizi yığaq, çıxıb gedək. Yox, əksinə. Hörmətli, sevimli, xətirlərini çox-çox istədiyim kirayənişinlər. Bütün davadalaşlara, konfliktlərə baxmayaraq mən sizə çox bağlanmışım. Və bugün qərarı aldım ki, bəsdir, yetər, uzatmağın yeri yoxdur. William. Bəli. O, darvazanın ağzındakı dayananlara de ki, üzr istəyirik və onları yola sal. Cəvahir, onlar bu evə namizəddilər axı. Artıq bu evə namizəd. Bunlardır. Biz nasıl? Ne yaxşı, biz ne yaxşı. Bəs bizə, hansımıza qalır ev? Bu gündən itibarən hər biriniz, hər birinizi daimi qeydiyyata salıram bu villaya. Ne diyorum? Bir dakika, bir dakika. Bir dakika diyorum. Sakin. Cevahir hanım, siz ne danışırsınız? Ben be. Cevahir, deyersen sen günün altında çok dayanıbsan, gün vurup seni. Ağlım başımdadır. Her şeyde ders kaydasındadır. Yox, mən bir şey başa düşənmədim. Bu qeydiyyat nə mənə şeydir? Propiskadır. Hə, bilirəm, propiskadır. Cavahir xanım, siz özünüz başa düşürsünüz, nə danışırsınız? Bu necə ola bilər? Bizi bu evdə görmək istəməyən bir insan birdən-birə bizi propiskaya salır, hə? Cavahir xanım, yenə nə hilə qurubsa bizi? Nə hilə? Heç bir hilə filan yoxdur. İndi hər şey gözünüzün qabağında rəsmiləşəcək. Bu da nümayəndə. Təbrik edirəm, villanın həqiqi sahibləri. Ayma! Şamucanı bu hilədir.